Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin ala nebiyyina Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Hocam Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabına üzerine olsun. Hocam Allah'a bizleri hayli bereketli eylesin. Hocam Allah'a sonumuzu güzel eylesin. Hocam Allah'a dünyasını değişen validinlerimizin mekanını cennet eylesin. İnşallah bir neçə gözəl faydalar oxuyaq qardaşlarla bərabər. Ağsudaydı. Allah razı olsun qardaşlardan. Ümumiyyətlə el-fadlul ibadəti fi zamanil fitan. Yəni fitnələr zamanında ibadətin fəziləti. Bu həqiqətən çox gözəl bir mövzudur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm həqiqətən də bu barədə xəbər verib. Buyurur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yetaqarabu zaman. Gün gələcək ki, qiyamətin əlamətlərini yetaqara bu zaman, zaman deyil, yaxınlaşacaq. Yəni, zaman tez keçəcək. İl, ay kimi, ay, həftə kimi. O yuqbədül ilim, ilim azalacaq, yəni cahillik çoxalacaq. Və tədharul fitən, fitnələr zahir olacaq, fitnələr artacaq, ilim az olacaq. O yuqa şuh, insanlar arasında paxıllıq çoxalacaq, simicdi. Və yəkfürül hərac. Həc məcri çoxalacaq. Dedilər, ya Rasulallah, və məl hərc. Hərc nədir? Dedi ki, ölümlərin artması. Ölümlərin çoxalması. Subhanallah. Buyurur Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, İnnə beynə yedə isə əyyəmin. Yəni, qiyamətdən əvvəl vaxtlar vardır ki, yurfa fihəl ilim. İlim azalacaq. Görəcək ki, İslam elmi azalıb. İnsanlar İslam elmi ilə məşğul olmurlar. Və yənzil fihəl cəhl. Cəhalət artacaq. Və yəqsiru fiha el-harc. Hərc məcri nədir? Çoxalacaq. Lə təqumu sə'ə. Qiyamət qopmaz o zamana qədər ki, ilim olmayacaq, ilim azalacaq. Və tükfiru zilzəl, zəlazil, zəlzələlər çoxalacaq. Zaman yaxınlaşacaq, fitnələr zahir olacaq. Hərc məcri nədir? Çoxalacaq. Subhanallah. Yəni, ilmin azadlığı, fitnələrin çoxalması nə deməkdir? Yəni, insanlar görürsən, ibadət az edirlər. İbadətə önəm vermirlər, elmə önəm vermirlər. Subhanallah. Baxın, deyək ki, Peyğəmbərimiz s.ə.v. Vəllədi nəfsi biyədihi. Canın əlində olan Allah'a and olsun ki, Lə tədhəbu dünya. Qiyamət qopmaz o zamana qədər ki, gün gələcək insan qətl etdiyini, nə üçün qətl etdiyini bilməyəcək. Zamanımızda yox mu var? Kim səni qətl edir, öldürür? Boş-boş, mənasız şeylər üzərində. Subhanallah. Və öldürülən də bilməyəcək, mənə niyə öldürdülər? Valla bu günlərə görürsən ki, sosial şəbəkələri var, hansısa ölkədə girdilər marketdə, heç nəyə görə kimsə kimsəni öldürdü. Niyə? Mənim sözümə biraz gec cavab verdi, deyə. Lə iləhə illallah. Bu hamısı nədir? Qiyamətlərin əlamətləridir, subhanallah. Ona görə, mömin belə bir anda ibadətləri artırmalıdır. Zaman tez keçib gedir, ömür qısalır, hər gün ömrümüzdən azalır, subhanallah. Daha çox ibadətləri artırmalıdır. Daha çox Allah ibadət etməlidir. Ona görə də belə bir durumlarda, baxın, belə bir durumlarda ibadətin faydası nədir? Allah dərgahında çoxdur. Çünki sən fitnələr içərisində səbr edirsən, günahdan uzaqlaşırsan, zinadan uzaqlaşırsan, içkidən uzaqlaşırsan. Ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dediyi hər bir şey nədir? Vəhidir. Allah buyurur, وَالنَّجْمِ اِذَا هَوَى And olsun o ulduza. Mə dallə sahibukum və mə qəvə. Sizin dostunuz, sahibiniz, yəni Peyğəmbərimiz s.ə.v. Zəhalət yolunda deyil, haqq yolunu azmadı. Və mə yəntüq anil həvə. Onun danışdığı boş bir şey deyil. İn huvə illə vəhin yuhə. Onun danışdığı ancaq Allah Teala'dan bir nədir? Vəhidir. Əlləməhu şədidil quvə. Güclü olan Cəbrayil ona öyrətdi. Yəni Allahın əmri ilə. Baxın, Allah Teala burada nəyiniyir? And içir. Ona görə də Hərc məcri çoxalacaq deyir. Əsas hədisin məğzi. Mömin özünü necə qorumalıdır hərc məcri dönəmində, fitnələr dönəmində. Nə deməkdir hərc məcri? Deyir ki, yəni hərc məcridə məqsəd nədir? Fitnələr, bu bir. Ölümlərin çoxalması, artması, subhanallah. Yəni, mənasız, boş-boş işlərin çoxalması, Peyğəmbərimiz s.ə.v. buyurur. Cahilliyin çoxalması, İslam elminin az olması, bugün görsən İslam adına danışan var, İslamı illərlə təbliğ edir, sonunda görsən təbliğ et, İslam deyil.
Allah şərik qoşmaq, küfür, dindən uzaq, dinin tam əksi. Elə budur bu fitnədən əsl məqsəd. Çünki insanlar haqla batili ayıra bilmirlər. Deyir, filan kəs də ilahiyyatçıdır axı. Amma danışçı nədir? Qurana zid, Rasulullahın sünnəsinə zid. La ilah illallah. Elə əsl, əsl fitnə budur. Subhanallah. Ona görə də Peyğəmbərimiz salsam demiş ki, bu zaman ibadətlər Allah dərgahında faydası çoxdur. Yəni o insan ki, haq yolundadır, haqqa sarılır, səbr eləyir, bu dünya naz nimətlərinə aldanmır, dünya fitnələrinə aldanmır. Əgər Allah da sənə hidayət veribsə, namazı qılırsansa, Allah şərik qoşmursan, tohid əhlisən, Allah həmd elə. Yəni, bu demək deyək sən dünya istəmək. İstə dünya Allah Taala'dan. Amma Allah Taala sən birinci bu nimətə görə şükür etdin mi sən Allah Taala'ya? Allah Taala sən 8 milyar içərisindən seçib. Nə qədər insanlar var küfr içərisində, şirk içərisində. Biri nə bilim, Allah inkar edir. Birisi ateist, birisi filan. Birisi Rasulullahı inkar edir. Rasulullahın sünnəsini inkar edir. Birisi nə bilim, inəyə ibadət edir. Biri qəbirdən kömək istəyir. Bunun bu azğınlığın içərisində sən haqq yolundasansa, Allah Taala sənə deməli cənnət üçün hazır səni seçib. Və belə ibadətin də bu zamanlarda ibadətə faydası çoxdur. Ona görə insanların çoxluğu ilə sən aldanma, insanlar hamısı zəlalət yoluna gedir, batil yoluna gedir, çoxluğa görə deyil. Cənnəti hər kəs qazana bilmir ki. Cənnəti Allah Taala sevdiyi qullarına verir. Ona görə də sən səbirli ol. Baxın deyək ki, Peyğəmbərimiz sallalləm, "Əl-ibadətu fil-hərc kəhicrətun iləyyə." Bu, bir tohid əhli üçün, mömin üçün ən böyük neymət olmalıdır və buna görə sevinməlidir. Baxın, bu hədis kifayətdir. Haqq yolundasansa sevin Allah Taala. Zikri çoxal, ibadətləri çoxal. Deyək ki, Peyğəmbərimiz olsam, həc məclik vaxtında ibadət mənə hicrət etmiş kimidir. Lə ilə ilə. Rasulullah s.a.v. zamanında ən böyük ibadət nə idi? Hicrət. Yəni, Məkkədən hicrət, küfürdən Mədinəyə hicrət. Allah təala nədir? Mühacirləri təriflədi. Mühacirləri cənnətlə müjdələdi. Ona görə də ən böyük savab nə idi? Hicrət eləmək. Və həcməcri vaxtında, fitnələr zamanında ibadəti Peyğəmbərimiz s.ə.v. hicrət adlandırdı. Yəni, hicrət qədər savab qazanırsan, deyir. Bu da axır zamanda olur, fitnələr zamanda olur. Baxın, deyir ki, Peyğəmbərimiz s.ə.v. başqa rivayət bunu daha gözə açıqlayır, Tabaran rivayət eləyir. Əl-ibadətü fil-fitnə kəhicrətün iləyə. Həc məcri nə deməkdir? Hər şey girir bunun içərisən. Digər hədis bunun gözəl açıldı. Fitnə zamanı ibadət mənə hicrət etmiş kimdir. Yəni, mənə hicrət qədər o insana savab veriləcək. İnsanlar zina edirsən, etmirsən. İnsanlar günah edirsən, səbr edirsən. Sən ibadət edirsən. İstər kişi olsun, istər qadın olsun. İnsanlar əxlaqsız edirsən, dözürsən. Deyir, fitnə zamanı ibadət mənə hicrət etmiş qədər nədir? Savab qazanır, deyir Peyğəmbərimiz s.ə.v. Lə ilə ilə Allah. Fitnə nə deməkdir? İnsanlar arasında işlərin qarışılması, zamanda olan bərəkətin azalması, elmin az olması, cahilliyin çoxalması, fitnənin artması, yəni əxlaqi dəyərlərin azalması. Lə ilə. O zaman sən seç, hansılardasan. Həc məclisdə fitnə sahibisən, yoxsa Peyğəmbərimizin adlandırdığı mühacir savabı qazanansan. Ya mühacir savabı qazanlardan da olmalısan, ya da həc məclis içərisində batıb gedən cahil əhli olmalısan. İki yoldan birisini seç. Üçüncü yolu yoxdur. Ya busan, ya busan. Başqa bir yox. Fitnə zamanında. Subhanallah. Lə ilə ilə var. Qurtubu deyik, innəl fitnə vəl məşəqqətül bəliğə. Fitnə nə deməkdir? Sətaqa. Nə zaman baş verəcək? Yaxifu əmru din. Yəni, dini dəyərlər azalır. Görürsən, dini önəm verən azalır. Namaz qılanır, bir də filan kəs namaz qılır. Oruç tutur, bunun istidə oruç tutur. Buna bax, nə bilim, dini yaşayır. Buna bax, istidə hicab yeyilir. İnsanlara qərib-qərib ibadəti yaşamaq. Qəribsiyirlər. Və o zaman ibadətə sarılan mühacir savabı qazanır. Ya mühacirlərdən olacaqsan, mühacir kimi savab qazanlar olacaqsan, ya da həc məclidə həlak olub batıb gedənlərdən olacaqsan. Və yəqil i'tinə bi əmri. Nə zaman? Dini dəyərlərə önəm verməmək. Subhanallah. Ancaq dünyaya arxasına getmək, dünya öz nəfsi üçün yaşamaq. Lə ilə illallah. Yəni o zaman deyir, baxın,
ibadeti bu fitneler zamanında ibadete değer veren sabreliyir, o muhacir nedir? Sahabı kazanacak, kurtubi nedir diye. Onun gibi el-mutemessik fi zelikel vakt. O zamanda dine yapışan insanların çokluğuyla değil, hak üzerinde sabit olan Resulullah sallallahu aleyhi ve selleme hicret etmiş kim nedir? Sevap kazanacak. Neye göre burada muhacire benzetti Peygamberimiz sallallahu aleyhi ve sellem? Hikmet nedir? Muhacirler ne inirdiler? Muhacir ne inirdi? Deyir ki farra bidinihi. Din için Mekke'yi terk edir. Neye göre? Müşrikler ibadet icazı vermediler. Müşrikler onları şehit edildiler. Hapsedildiler. İbadetten uzaklaşırlar. Hicret eden de dini yaşamak için kaçırdı hara? Medine'ye. Ona göre de Peygamberimizin yanına gelirdiler. Ona göre de dinine sarılan fitneler zamanı sanki dinini koruyor ve ona göre de Peygamberimiz sallallahu aleyhi ve sellem onu adlandırdı. İbadete sarılır ve onu yani Rabbinin yoluna hicret eder. Aslında hicrine terk etmeyi demeydi. Rabbi için terk edir neyi? Fitneleri, günahları. Ona göre Allah'tan ne dedi Peygamberimiz sallallahu aleyhi ve sellem? Hicret savabı kazanır diye. Bunu El-Menavi Feydül Kadı kitabında diğer kitaplara qeyd edirlər. Onu gördük ki, yani bu hicretin ileyye ne demeydi mənə hicret edilmi? Yani kəsratu savab, savabın çoxluğu. La ilahe illallah. Çünkü muhacirlər evvel neydi? Az idi. Neye göre? Kaça bilmirdiler. Mekke müşriklere icazı vermirdiler. Hepsi edirdiler, çıkmağa koymurdular. Ona göre de onlar az oldukları kimi fitne zamanı ibadet eden de az olacak. Ona göre muhacire benziyor savabı. Yani ona göre de mümin, ahir zamanda müminin savabı daha çok olacak. Eğer o dinle sarılarsa, la ilahe illallah. Diyor ki İbn Arabi, neye göre Peygamberimiz sallallahu aleyhi ve sellem burada muhacire benzedir? Çünkü diye ilk zamanda insanlar küfür diyarından kaçırdılar iman diyarına. Hemçinin de fitne zamanında o ibadetle özünü fitneden koruyacak. İbadete sarılacak diye. Ona göre de onun halı muhacirlerin deyir halına benziyor. Subhanallah. Neye göre hac mecli adlandırdı? Çünkü ölümlerin çoğalması, işlerin karışması ve deyir qəriblərin başqa işlərlə məşğul olması və qəriblərin sərtləşməsi, Allaha bağlılıqdan uzaq olması. Ona görə də o insan qəlbini Allaha bağladığı üçün o fitnələr zamanında, çətin durumda onun əsavab əməlləri azalır. Subhanallah. Baxın, deyək İbn Həcər bunu gözə izah edir. Nəyə görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm belə adlandırdı? Deyir, fitnə zamanı insanlar ancaq öz istək arzularına uyurlar, nəfslərinə uyurlar. Rahat gəlir, zina eləmək, içki içmək, haram. Nəyinə lazımdır istidə ibadət eləsin, cəmaat günah edərkən? Öz havasına, öz istəklərinə uyur, deyir. Dini önəm vermir, deyir. Ona görə bunların halı, o durumdakı hal, cahiliyyə dönəmin halına bənzəyir. Onlar dininə görə Allahın razını qazanmaq üçün, Allahın qəzəbindən, qəzəbə düşər ol əməllərdən özünü qoruyub Resulullahın yanına getdikləri üçün cahiliyə əməllərini tərk etdiyi üçün ona görə də fitnə zamanı ibadət edənlər onlara oxşayırdı. Yəni hicrət savabı qazanır. Va'bud rabbaka hatta yatiyakal yaqin. Deyir sənə yəqinlik gələnə qədər, yəni ölüm gələnə qədər Rəbbinə ibadət elə. İbadət nə deməkdir? İsmun cəmi'un li kulli ma yuhibbullah və yarda. Allahın sevdiyi əməllər, istər söz olsun, İstər feil olsun, istər batini əməllər, qəlbdə olan qorxu, ümid, Allah'a təvəkkül və ya zahiri də əməllər olsun. Namaz, zəkat, oruc, həc, doğru danışmaq, əmanətə sahib çıxmaq, valideynə yaxşılıq eləmək, qohumlu əlaqələri, əhdinə vəfalı olmaq, insanlara yaxşı işlə əmr edib pis işlərdən çəkindirmək, həmçinin elm yaymaq, baxın qonşuya yaxşı davranmaq, yetimə yaxşı davranmaq, miskinə əl tutmaq. Baxın, həmçinin heyvanlara yaxşı davranmaq, bu hamısı ibadətdir. Yay vaxtıda heyvanlara su verdin, yemək verdin, dua etmək, zikr etmək, Quran oxumaq, bütün bunlar hamısı ibadətdir. Bütün bu ibadətlər fitnə zamanlarında, yəni insanlar önəm vermədiyi zamanda bunu edənlər kimlərə bəzi savabda? Hicrət savabı yazılır. Yəni, savabları artır. Yəni, həmçinin Allah Rəsulunun sevdiyi əməl, Allah Rəsulunu sevmək, Allahdan qorxmaq, tövbə etmək,
əməllərində ixlaslı olmaq, Allahın qəza və qədərinə səbirli olmaq, Allahın nemətlərinə şükür etmək, Allahın qəza və qədərinə razı qalmaq, Allaha təvəkkül etmək, Allaha ümid bəsləmək, rəhmətə ümid bəsləmək, əzabından qorxmaq, bütün bunlar hamısından ibadətdir. İbadət sadəcə namaz deyil ki. Namaz ibadətin əsası, İslamın sütunu və ondan sonra gələn bütün ibadətlər. Qalta buyurur, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən bütün cinləri və insanları ibadət etmək üçün yaratdım. اُعْبُدُ اللّٰهُ مَا لَكُمْ مِنْ اِلَٰهِنْ غَيْرُهُ Allah Teala Nuh qövmünə nə dedi? Qövmünə belə dinə. Allah ibadət edin və Allah Teala heç bir şeyə şərik qoşmayın. وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّتٍ Hər ümmətə peyğəmbər göndərdi. Nə üçün? Ən ibudullah və şəni bu tağut. Allah ibadət edin, tağutdan çəkin. Tağut nədir? Allah şərik qoşmaq birinci dərəcədə. Fəminhum men hədəllah. Onların bəzilərinə Allah hidayət verdi, bəziləri isə əzaba düşər oldu. Ona görə də təvhidə sarılmaq belə bir zamanda fitnələrdən xilas olmaq üçün ən böyük nədir? Nemətdir. Ona görə də mömin bu günlərdə, belə vaxtlarda ibadətləri artırar. Baxın, ibadətlərə tələsər. Necə ki, Allah Tealanın danışdığı Kəlimullah Musa əleyhissalama nə demiş? Əciltu ileyka rabbi litarda. Musa əleyhissalam görüş meydanına gələrkən Allah Teala vəd eləmişdi. Özü birinci gəlir, qövmünü sonraya saldı. Deyir ki, sən Allah Teala, sən niyə gəldin? Bir qövmün anı. Deyir, ey Rəbbim, sən razını qazanmaq üçün tələsdim, deyir. Bir an belə gecikmək istəmir Allahla görüşə. Yəni, yaxşı əməl nədir? Tələsmək, subhanallah. Ona görə, baxın, Buxari rivayət eləyir Ayşə anamızdan gələn hədisdə. Peyğəmbərimiz s.ə.v. gecə namazı qılardı, ayaqları işənə qədər. Deyəndə ki, ey Allahın Rəsulü, sən bunu edirsən, deyəndə ki, Allah da sənin bütün keçmiş günahları bağışlayıb. Deyəndə ki, ey Ayşə, Allah şükür edən qullardan olmuyor mu? Ona görə də fitnələr zamanında insanın qəlbini qorumalıdır. Nə ilə? Rahat olmalıdır qəlbi. Allahın qəza və qədərinə qarşı rahat olmalıdır. Qəlbində, yəni hər zaman ibadət, Allaha təvəkkül, yaxşı əməllər. Yəni, mömin vaxtını belə işdən keçirməlidir. İbadət, dua, zikir, yaxşı əməl artırmaq üçün insanlar görsən ki, dinə laqeyd yanaşırlar, dini məsələlər önəm vermirlər. Bu dönəmdə insan nə etməlidir? İbadətlərini artırmalıdır ki, və Allahın ən böyük nədir? Razını qazansın. Ona görə də Peyğəmbərimiz s.ə.v. nəyə bənzətdi? O zamanda edilən əməlləri nəyə bənzətdi? Hicrət. Yəni, fitnə zamanında, dinə laqeyd olanda, dini dəyərlər önəm verməyəndə ibadəti Peyğəmbərimiz s.ə.v. hicrətə bənzətdi. Yəni, mənim yanıma hicrət etmiş qədər deyir, savab qazanacaqlar deyir, subhanallah. Düşünün, nə deməkdir bu, ibadət nə deməkdir? Hətta başqa rivayətdə buyurur ki, Peyğəmbərimiz s.ə.v. zaman gələcək ki, bir insanın, baxın, zaman gələcək bir insanın deyir, imanını əlində qoruması, qızmar kömürü əlində saxlaması qədər çətin olacaq. Görürsən, bugün ibadət eləyir, sabah ibadət eləmir. Bugün ibadət eləyir, o bir gün fitnəyə düşür. İbadət sabit ola bilmir. Amma o insan ki, sabit olarsa ibadətdə, duada, zikirdə, belə bir çətin durumlarda, Peyğəmbərimiz s.ə.v. buyurur ki, o kəslər ki, vaxt gələcək, yəni çətin durumlarda kömürü, qızmar kömürü əldə saxlama qədər çətin gələcək durumlarda ibadət eləyəni deyir ki, sizin 50 sahabənin şəhidinin savabını qazanacaq. Deyir, ya Rasulallah, öz şəhidlərinin savabı deyir, yox, sizin şəhidləriniz. Çünki sizin 50 sahabə şəhid olmaq nə deməkdir Allah? O zaman ən çətin durumda şəhid oldular, Uhud döyüşü var, Bədir döyüşü var, Xəndəy döyüşü var. Yəni, düşünün, orada şəhid olmaq ən böyük savab idi. O zaman ki, onlar çətin durumda imanlarını qoruyacaqlar, sizin deyir, 50 şəhidinizin deyir, savabını qazanacaqlar. Ona görə demək olmaz ki, misal üçün, bizdən əvvəlkilərin zamanında onlar daha rahat idi. Nə qədər insanlar dinə laqeyd yanaşanda önəm verməyəsə, ibadət edirsənsə, sən əvvəlkilərin daha çox savab qazana bilərsən. Nəyə görə? Çünki nəfsini culovluyursan, zinəyə getmirsən, içkiyə getmirsən, harama getmirsən, hansı ki, bunları etmək rahatlaşır və buna dəvət edənlər üçün çox ətrafında görürsən, bunu edirlər. Sən bütün bunlar içərisində, bu fitnələr içərisində səbr edirsənsə, 50 sahabənin deyir, savabını qazanacaqsın deyir Peyğəmbərimiz s.ə.v. Ona görə mömin səbirli olmalıdır. Yəni, bu dünyada nə qədər yaşayacaq? Baxın, nə deyir Peyğəmbərimiz s.ə.v. Məmin muslimin yamutu, ləhu indallah xeyrun. Bir mömin, bir müsəlman xeyr üzərinə dünyadan köçərsə,
Yani ibadette olup Allah'a hamd olsun. La yasur en yerc ile dünya. O hiç zaman değil, dünyaya kaytarmak istemez. Dünyaya kaydırmak istemez. Hatta bütün dünya diye ona verilirse böyledi. Neye göre? Çünkü gözler sonunda bu dünyadan göçüp. Niye dünyaya kaytsın ki? İnsan dünyada olduğuca fitne var, fesat var, imanı korumak çetindir. O insan imanla köçüpse niye dünyaya kaytsın ki? Bu değil en meşhur bir Müslümanı müjdeleyen hadistir. O insan ki imana sarılır, Resulullah'ın buyruklarına sarılır ve o ölüm anında rahmet meleklerini görür ve onu Allah'ın rahmetiyle müjdeleyirler ve onun deyip düşeceği yer cennet bahçesidir. Ona deyip bütün dünyayı da verselerdi, hiç zaman deyip de bu dünyaya deyip kaydırmak istemezdir. Çünkü gözler sonluğundan köçtü. Bir insan ibadetle köçübse bazen dilleri falan kardeş dünyasını değişti, üzülürler. Üzülmek tabii bir şeydi. Ama ben derim ki düz üzülürük kardeşimizle, dostumuzla. Ama derim o hoşbar değil. Neye göre? Çünkü ibadetle köçtü dünyada. Biz he, bugün dünyada ise bilmiriz sonumuz ne olacak. Hiç kimse özüne güvenmesin. Belki bir fitne gelir, Allah korusun kalbimiz azar. İnsan şirk üzerine öler, zina üzerine öler, günah üzerine öler. Hiç kimse bilmir. O insan ki ibadetle köçübse Allah'a hamd olsun ki o en ve ibadetle bu dünyadan köçüp. Subhanallah. Ona göre de güzel sonluğuna herkese Allah'a kismet eder ki. İnsan var zina üzerine, küfür üzerine, şirk üzerine veya bidat üzerine dünyadan köçüp. Ona göre de mümin eğer bu dünyadan güzel köçüpse o zaman sevinsin. Sevinir de o. Ona kaydırmak isteseler bile hiç zaman nedir bu dünyaya kaydırmak istemez. Niye kaydırsın ki bu dünyaya? Ölüm anındaki o melekler müjdelediler. Düşeceği cenneti gösterdiler. İnnellezine kâlû rabbunallâh. O kâsde Rabbimiz Allah'tır. Doğru yolu öğrendiler. Melek de iner ölüm anında neyine? Müminin müjdeliğe. Onun gibi hem içinde fitnelerden korunmak için en büyük sebep nedir? İnsan öz nefsini her zaman hesaba çekmeli. Bugün hansı emel ettim, hansı emel etmedim. Niye ben bugün yakış emelde yarışmadım? Bak insanların çoxu dünyalı meselelerde özlüğünden yukarıda olana bakırlar. Peygamberimiz ne buyuruyor sallallahu aleyhi ve sellem? Özünde yukarıda olan yok. Aşağıda olanı bak ki Allah'ın nimetini unutmayın. Biz ne zaman Allah'ın nimetten unuturuz? Falan kesin falan mini var, falan kesin falan ev var. Ah sen özünde aşağıda olanlara bak ki sende olan nimetleri yüz binden insanı yok. Ama dini meselelerde yukarıda olana bakın diyor dini meselelerde. Nece özünde yukarıda olana bakın? Falan kes müstehab oruçlar tutur, ben niye tutmuram? Falan kes gece namazları kılır, ben niye kılmıram? Falan kes ne kadar Kur'an okuyor, ben niye okumuram? He, dini meselelerde yarış, özünden yukarıda olana bak. Bakın Allah'ta buyurur. Ya eyyühellezine emenu takullah. Ey insanlar, ey iman getirenler, Allah'tan korkun. İman getirenlerin söhbet gidiyor. İmansızdan yok. Ey iman getiren, Allah'tan kork. Vel tenzur nefsun mâ kaddemet liğadin. Bir nefs sabah ne için? Sabahki gün için ne için hazırladığı için inden düşün. Yani kabir dünyası için ne hazırlamsan. Kabir sandıktır. Bugün emel edilir, oraya yığılır. O emeller bizimle beraber olacak ve kalbimiz nur olacak eğer imanla köçsek. Vettekullah, Allah'tan korkun. İnnallah habirun bime te'melun. Allah'tan bütün ettiğiniz emellerden haberdarlık. Bakın diye bu ayet Sa'd buyurur. İnsanın öz nefsini hesaba çekmeyi de esastır. Ona göre neynesin? Hesaba çeksin ki haradadır hatası, hatadan dönsün veya günahtan dönsün, tövbe etsin veya insanı şerah aparan fesadlara neynesin? Çekinsin subhanallah. Yoksa o gece olandan sonra, bu dünyada köçenden sonra hiçbir nedir fayda vermeyeceği. Ve hemçinin fitnelerden korunmak için en büyük silah nedir? Dua. Duaya sarılma. Allah beni sabit eyle. Allah beni sabit eyle. Sabitliği çok dilesen Allah seni sabit edecek. Dua müminin silahıdır. Dua, dua dilinden düşünme. Ona göre diyor Peygamberimiz sallallahu aleyhi ve sellem, kime dua kapısı açılıpsa Allah ona bütün hayır kapılarını açar. Her zaman sabitliği dile. Allah'ım bana hidayet vermişsen İslam'a, sana hamd olsun, indi bu hidayet üzerinde de bana dergahına köçür. Sahabiler böyle dua ederdiler. Sefa Merva'da, Kabe'de demezler ki ben cennetle müjdelenmişim. Yok, derler ki Allah'ım sen bizi İslam'a hidayet verdin. Bakın. Ve İslam üzerine de beni dünyadan köçür. Bakın deyir ki en meşhur dualardan birisi Nafi deyir ki Abdullah ibn Ömer'in Safa Merva'da deyir. Safa'ya çıkarken böyle dua ettiğini işittim. Allahümme inneke kultu. Allah'ım sen buyurdun. Ud'uni estecib lekum. Dua edin duanıza cevap verim. Ve inneke la tuhliful mi'ad. Sen de hiç zaman vaadine hilaf çıkmazsan. Ve inni es'eluke kema hedeyten l-İslam. Ben ise senden isteyirem.
Məni necə İslam'a hidayət vermisənsə və ən lə tənziəhu minni və məni dünyadan köçənə qədər o İslam məndən alma. Yəni İslamla dünyadan köçür. Və ənə muslimun. Baxın deyir ki Hafız ibn Abdülbər alimlərdən birisi bu dua yəni İslam məndən alma, yəni hidayəti məndən alma, ibadət üzərinə köçür. Bu deyir birinci İbrahim əleyhissalamın duasından deyir nümunədir deyir. Nə demiş İbrahim əleyhissalam? Baxın İbrahim əleyhissalam Əbul Bəşər tək başına qarşı bütlərə qarşı mübarizə apardı, şirkə qarşı mübarizə apardı. Qövmü onu İraqdan çıxartdı, Şama gəldi, sonra Məkkəyə getdi. Tək başına bəşəriyyətin atası deyirlər. İbrahim əleyhissalam bütləri sındıran peyğəmbər nə ilə qalır Allah onun o əməlini əbədləşdirir Quran-ı Kərimdə? Bütləri sındırmaqla. Çünki onun dövründə insan iki qismidir. Bütə ibadət edirlər, bir də ulduzlara ibadət edirlər. Və Nəmrud ən böyük ilahlı iddiasındaydı. Nəmrud deyir, mən sizin Allahınıza. Düşün, bu peyğəmbər bütləri sındırıb, deyir ki, وَجْنُمْنِي وَبَنِيَ نَعْبُدَ əsləm Ey Rəbbim, məni və evladlarımı bütə ibadət etməkdən qorub. Peyğəmbər öz nəfsinə əmin deyil. İbrahim ə.səlam dua edir. Biz kimiyik? Subhanallah. Həmçün Yusuf ə.səlam, baxın, Allah tələ onu uşaq vaxtdan quyuya atılar ki, 10 yaşında nədir? Gün gələcək bu hadisəni qarşısına xəbər verəcəksən. Vəhiy elədi Allah tələ. Misrin əzizi elədi Allah tələ. Peyğəmbər etdi. Atası peyğəmbər. Peyğəmbərlər silsiləsindən gəlir. Yusuf ə.səlam nə deyir? Təvəffəni müsəlman və əlhəqni bisal. Allahım məni müsəlman olaraq öldür və məni salihlərə qovuşdur. Özünə güvənmək yoxdur dinimizdə. Peyğəmbərlər belə güvənməyiblər. Sahabələr belə. Cənnətdə müjdəyənlər ağlayırlar daha çox. Birdən deyir, münafiq olaram deyir. Heç kimsə qəlbinə güvənməsin. Baxın, nə deyir? Peyğəmbərimiz nə deyərdi duada? Və idə əradda binnəsi fitnədən. Ey Rəbbim, insanlar içərisində fitnə salacaqsansa, fitnə olan vaxtı və məni fitnəyə düşər olmadan canıma. Subhanallah. Rasulullah sallallahu aleyhi ve sellem. Sallallahu aleyhi ve sellem. Ona görə İbrahim Nəxəy nə deyir tabinlərdən birisi? Lə yəmənun fitənə vəl-istidrar illə məftun. Yəni deyir ki, fitnədən bir də həlakət sürülməkdən özünü deyir, əmin görən fitnəyə düşər olandır. Heç zaman özünü əmin görmə. İstidrac nə deməkdir? Yəni sən günahlara davam edirsən, Allahın nimətləri gəlir. O deməli, Allah sənə tədricən həlakət sürüb deyir. O zaman nədir? Allahın əzabından qor. Və deyir ki, وَلَا نِعْمَةٌ أَفْضَلَ مِنْ نِعْمَةِ İslam. İslam nimətindən daha fəzilətli bir nimət yoxdur. Ona görə də nə deyir? Baxın deyir, əgər din, İslamdan başqasının dinin ardınca gəlsə, kim İslam gələndən sonra və yer dolusu deyir, sədəqə də versə, Allah da ondan da heç bir şeyi qəbul etməz. Ona görə iman nədir? Önəmlidir. Hər bir şeydə nədir? İman. Və imanla nədir? Bu dünyadan köçmək. Yəni, onun üçün nədir? Allaha çoxlu dua etmək. Səmimi qəlbdən Allaha yalvarmaq. Baxın, həmçinin bu gözəl duadır. Mağara sahiblərinin duası. Alimlərlə ki, bu duanı gələ mömin dilindən düşürməsin. Bu duada həm dünya var, həm axirət var. Mağara sahibləri bizi əsab-ı kəf. Fitnədən qaçmışdılar, bütpərəstlərdən qaçmışdılar, mağaraya sığınmışlar və onlar bir dua etmişlər, baxın. O duasına görə Allah onları nə elədi? Qorudu. 309 il sonra insanlar ibrət olsun deyə diriltdi. Rabbənə ətinə min lədunkə rəhmə. Ey Rəbbimiz, dərgahından bizə rəhmət bəxş elə. Kimə Allah rəhmət verərsə, rəhmətinə bürüyərsə, o sağlam olacaq. Rabbənə ətinə min lədunkə rəhmə. Ey Rəbbimiz, dərgahından bizə rəhmət bəxş elə. Və həyyi lənə min əmrinə rəşədə. Bizim işlərimizdə doğru yolu göstər. Subhanallah. Baxın, deyə alimlər, bu dua baxın, əzəmətli bir duadır. Öz dərgahından rəhmət bəxş elə, yəni ancaq səni bunu verə bilərsən. Burada acizliyə etiraf var. Ancaq sən bunu mənə verə bilərsən. Səndən başqasına ehtiyacım yoxdur. Yəni, bu dünyada əminəman olmaq. Və həmçinin nə var? Günahların nədir? Bağışlanması var burada. Yəni, ona görə fitnələr zamanı ən çox nədir? Dua, dua, dua. Duaya kim sarılarsa, Allahdan bağışlanma diləyərsə, Allahdan nədir onu? Xilası. Baxın, bu ayədə həmçinin İbn Kəsir izah edir. Lə yəğurrannəkə təqəllübəllədinə kəfəru fil bilə. Yəni, yer üzərində insanların, kafirlərin mal mülkləri çoxluğu səni deyir, aldatmasın. Yəni, qəlbində başqa bir şey gəlməsin. Subhanallah. Yəni, deyir ki, Allah baxma bunların, deyir, kafirlərin ancaq nimət içərisində yaşamasına, ancaq dünya ilə sevilməsinə, Allahdan uzaqlaşmasına. Bütün bunlar hamısı odur ki, bir gün bu dünyadan köçəcəklər, əməlləri ilə baş-başa qalacaqlar.
Günahlarıyla baş başa kalacaklar. Ve bütün mal mülkleri hamısı bu dünyada kalacak. Meta'un qalil, az bir müddet keyf, thumma ve'vahum cehennem, sonra düşecekler ki cehennem ve bi'sel mihad, o cehennem ne pis yerdir. Yani mümin onunla malla mülkle değil gururlanmaz. O bir şeyi düşünür. Bu dünyadan ben neyle köçeceğim, hansı emelle deyip bu dünyadan köçeceğim. Yani esas müminin derdi deyip bu dünyada deyip bu olmalı. Fitneler zamanı, hususen ibadetleri artırmak, duaları artırmak. Eğer bu derdin bu olarsa, bil ki Allah Teala seni bu dünyadan güzel sonlu olan götürecek. Bir insan sarılarsa ibadete, duaya, zikre ve bilsin ki Allah o kadar rahimlidir ki onu neyleyecek? Bir gün bu dünyadan köçerken ibadetle, güzel emelle, güzel sonlu olan nedir bu dünyadan köçecek? Yoksa yok. Hem içinde Allah, mümin bu dünyada ancak Allah'a güvenmeli. Sen kalbini Allah'a bağlasan, senli kalbden, bakın deyir ki, وَاِنْ يَمْسَسْكَ اللّٰهُ بِدُرِّنْ, bu ayen her şey müminin kalbinde bir şuar olmalı. وَاِنْ يَمْسَسْكَ اللّٰهُ بِدُرِّنْ فَلَا كَشْفَلَا اِلَّا هُ وَاِنْ يَمْسَسْكَ بِخَيْرٍ فَهُوَ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٍ. Yani deyir ki, eğer sana bir zarar baş verse, onu Allah'tan başka hiç kimse kaldırabilmez. Bir hayır baş verse, o da Allah'ın nimetidir. Allah her şeye nedir? Kadirdir. Yani deyir ki bu ayet ne demek? İbn-i Atiye buyurur. Deyir ki bütün işler Allah'ın elindedir. Zerar baş verip Allah aracan kaldırabilir. Hayır baş verip o Allah'ın nimetidir. Yani Allah tara sana bir şey vereceğiz. Hiç kimse manır olabilmez. Allah tara senden bir şey götürüpse hiç kimse onu sana verebilmez. Yani kalbin rahat olsun. Neyle? Allah'a güvenmeyle. Yani ancak bununla nedir? Mümin nedir? Bu dünyada sabit kalabilir. Yoksa bakın deyik inni cezeytuhum bima inni cezeytuhumul yevme bima sabaru ennahum humul faizun. Bakın deyik o gündür onlar sabrettiğine göre onlara mükafatımı vereceğim. Odur onlar kazananlar. Bakın ne sabır. Namazda sabır, ibadette sabır. Her bir şeyde nedir sabır? Sabır varsa sonu nedir? Elbette ki Allah Teala buyurduğu kimi cennet. Ve esasen de ki kısa bir şey de diyeyim. Ölenden sonra hamız bu dünyayı terk edeceği. Esas mümin bilmeli ki onun ruhu hansı ruhlardandır. Ruh hiç zaman ölmür. İnsan beden ölür, bu dünyadan köçür. Kabir dünyasında yeniden dirilir. Ahiret dünyasıdır. Ve ahirette yeniden dirilecek. Ama ruh aynı ruhtur. Ruh insanı bir defa verir. Menazil ervah ba'del mevt. Ölümden sonra ruhların megamları. Arvahum fi a'la illiyin. Ruhlar vardı ki en uca megamda. İlliyin. Diyor ki kulumun adını yazın. Ruhlar vardı ki kuşların bedeninde cennette seher akşam gezirler. Kimler? Şehitlerin ruhları. Arvahun mahbuz. Arvahun ala babil cennet. Ruhlar vardı ki cennetin kapısında. Seher akşam onlar ruzu verir. O da şehitlerin ruhudur. Megamlar var. Arvahu mahbusatun fil kabr. Ruhlar vardı ki kabirde hapsolunur. Azap içerisinde. Ve arvahun takun fi tanuru zunar. Ruhlar vardı ki deyip cehennemde zinakar ruhlar azap görürler kıyamet gününe kadar. Onun gibi ruhlar deyip megamları vardı. Bu megamlar neye göre değişir? Bu dünyada emellere göre. Subhanallah. Onun gibi insan bu dünyada köçende onun ruhu ya cennettedir ya da cehennem azabındadır. Yani hiç zaman deyip o azab ondan uzaklaştırılmaz. Yani ona göre mümin düşünsün deyip. Bu fani dünyada ne yapacak deyip. Ya bu ya bu. Ama hiç zaman düşünme ki artık ben geç yaşdayım veya da ki indiden evvel günahlarım çoxalıb, ben geç gelmişim. Yok yanlıştır. Bakın deyip ki tövbenin semeresine bakın tövbe. Tövbe insan semri kadar ederse Allah onun bütün günahlarını sever. Bir estağfurullah kelimesine göre Allah onun bütün günahlarını sever. Hiç zaman senin günahların Allah'ın rahmeti önünde gözünde böyük görsenmesin. İlla men tebe ve amene ve amile amelen salihen. O kez tövbe derse, bak, iman getirer, yakşı amel eder, bakın, ulaike yubeddirullah seyyiatihim hasenat. Allah onların günahlarını böyle savaba çevirer. Ve kâne Allah gafuran rahime. Allah bağışlayan ve rahimdir. Neyin ki bağışlayar değil, onların değil günahlarını böyle savaba çevirer değil. Sen mi kalbden tövbe edersen? Bakın deyik İbn-i Kesir, minel ganimetil bâride. Deyik ki, en güzel ganimet bilirsiniz nedir? En tuslihe mâ bâkiye min umrik. Bundan sonraki ömrünü ıslah eyle,
فَيُغْفَرُ لَكَ مَا مَضَى. Bütün keçmiş günahların bağışlansın. La ilahe. Çok rahat. Bundan geleceği günler hayattasan islah eyle, yaxşı əməllərlə keçir ki, bütün keçmiş günahların sana bağışlansın. Allah için çetindir. Xeyr. Allah için hiçbir şey nedir? Çetin değil. Onu göre hiç zamanda gec değil. Yox. Ne kadar hayattasansa gec değil. Ne zaman gec olacak? Bu dünyadan köçenden sonra ha, o gec olacak. Diyeceksen ki, niye ben bunu etmedim? Niye ben bunu nedir? Ettim. Subhanallah. Allah sonumuzu güzel eylesin. Amin. Ona göre de dünya nedir? Kısadır. Allah'a ancak səmimi qəlbdən dua etmək, Allah'a sığınmaq ve Allah Taala'dan çoxlu növləri bağışlanma diləmək. Allah bağışlayarsa, elhamdülillah. Ona göre de "Vələ şeyə əhəbb ilə Allah minə təvhid." Allah için en sevimli ibadet təvhid. Allah şərik qoşmursan, Allah'a ibadet edirsən. "Vələ şeyə əbğədə iləyhi minə şirk." Allah'ın en nifrət etdiyi əməl nədir? Allah'a şərik qoşmaq. Allah'ı qoyub Allah'ın salih qulundan istəyirsən. Allah'ın salih qulu da bu dünyada niyə yaxşı əməl etdi? Cənnəti qazansın deyə. Salih qul yaxşı əməl etmir ki, öləndən sonra bu dünyanı idarə eləsin, bu dünyaya kömək olsun. O ahirət bərzəx dünyasından bu dünyanı eşidə bilməz, görə də bilməz, idarə də bilməz. Elə bir məsuliyyət ona verilməyib də, elə bir səlahiyyət verilməyib də. Əgər o dünyadan bu dünyanı bizi eşidirsə, ona elə çıxır ki, Allah kimi bu eşitmə qabiliyyəti var, əstəğfirullah. Allahın sifətlərini Allahdan başqasına vermək olmaz. Ona görə də Allah üçün ən sevimli ibadət nədir? Tohid ibadəti. Əgər tohid əhlisənsə, Allaha nədir? Həm deyilə ki, Allah Tala sənə bu gözəlliyi verib. Ona görə də ən çox bu dünyada edəcəyin əməl nədir? Çoxlu deyil, bağışlanma dilə. Nə qədər həyatdasansa, bağışlanma dilə. Əstağfurullah zikrin dilindən düşünmə. Allah bağışlayarsa, Allah Tala bütün günahlarını bir dəfəyə belə bütün günahlarını eyniyə silər. Yetər ki, sən Allah Taladan səmimi qəlbdə nədir? Bağışlanma dilə. Ona görə də yəni nə qədər bu dünyadayıq, Allah Taladan sabiti diləməliyik. Allah sonumuzu gözəl eləsin. Allah Tala dualarımızı qəbul eləsin. Allah Tala elinməsin sonunda günahlarımızı bağışlasın. Günahlarını bağışladı, qulların sıralarına daxil eləsin. Yəni, o yerdə ki oturursan, söhbət etsən, dindən bir şeylər danışırıq. Qardaşlarla bərabər bu elm məclisi sayılır. Elm məclisi mələklərin sevdiyi məclisdir. Elm məclisi cənnət yoludur. Əgər bir qulun Allah Tala elm məclisi istifadə edirsə, ona görə nə deyir? Allah Tala ona xeyir istəyir. Ona görə deyir alimlər, Allah dərgahında dəyərin nə olduğunu bilmək istəyirsənsə, bax gör Allah Tala səni gün ərzində nə ilə məşğul edir. Allah Tala səni xeyirlə məşğul edirsə, deməli sənin dəyərin Allah dərgahında ibadətlə, zikrlə, dua ilə, yaxşı əməllərlə səni məşğuldur. Yox səni onun xaricində başqa əməllə məşğul edirsə, mənasız işlərin, deməli Allah dərgahında sənin dəyərin o qədərdir. Dəyərin yoxdur yəni. Ona görə də Allah Tala sonumuzu gözəl eləsin. Allah Tala bu məclisimizi xeyirli bərəkətli eləsin. Elm məclisinin sonunda mələklər elm məclisini axtararlar. Ta 7-nin səmaya qədər dövrəyə alarlar. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur: "İnne lillahi mələikə səyyahin." Allahın səyahətçi mələkləri var. Və orada olanlar üçün bağışlama diləyirlər. Allahın olan günahlarını bağışlar. Yəni insan var, başqa işlə məşğul olsansə, vaxt ayırsan, elm öyrənirsən, bir kəlam öyrənməyə çalışırsan və deyə bağışlama diləyər. Bu altı nə edir? Nəinki bağışladım, hətta onların deyə günahlarını belə nədir? Savaba çevirdim. Və Allahdan rahatlıq enər, rəhmət enər və elm məclisi mələklərin deyə sevdiyi məclisdir. Və mələklər buna şahiddirlər və onları Allah dərgahından deyir, rəhmət edər. Allah da bizləri bu dərəcəyə nail olan qullarını eyləsin. Uca Allah da sonumuzu gözəl eyləsin. Uca Allah da dünyasını dəyişən valideynlərimizi məkanı cənnət eyləsin. Uca Allah da evladlarımızı salih qullarını eyləsin. Evladı olmayanlara salih evladlar bəxş eyləsin. Uca Allah da valideynlərimizin günahını bağışlasın. Allah Tala bütün müsəlman kişi qadınların, mömin kişi qadınların günahlarını bağışlasın. Həyatdə olanların və dünyasını dəyişənlərin. Uca Allah Tala bu vətənimizi qorusun. Məkir düşmənlərin hilələrindən, fitnələrindən, fəsadlarından. Ölkəmizə qarşı kim, əminamalığımıza qarşı kim fitnə fəsad qurursa, Allah Tala onları fitnəsində fəsadını həlak eləsin. Uca Allah Tala düşmənlərimizi havadarlarını darmadağın eləsin. Ölkəmizə qarşı hilə quranlar öz hilələrini həlak eləsin. Allah da ordumuzu qorusun, ordumuza güc qüvvət versin düşmənlərə qarşı. Hər zaman onlara dua eləməliyik. Biz bugün əminamalıda yaşayırıqsa, o igidlər səngərdə soyuq bilmədən, qış bilmədən düşmənlə üzbəüz ölkəmizin sərhədlərini qoruyurlar. Allah onları qorusun, Allah da razı olsun. Allah onları sağ-salamat ailələrini qovuşdursun. Vətənimizi qoruyarkən şəhid olanın altı şəhadətini qəbul eləsin. Dərgahında ən uca məqama yetişdirsin. Bizim əminamallığımız üçün, rahat yaşamağımız üçün o igidlərimiz getdilər, düşmənlə vuruşdular, şəhid oldular. Allah onlara razı olsun. Allah onların məqamını
ən uca məqama yetişdirsin. Amin. Allah təala bizlərə də onun yolunda şəhid olmağı nəsib eləsin. Amin. Amin.